Bakı Ali Neft Məktəbinin rektoru Elmar Qasımov İsrailin Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri George Dickin rəhbərlik etdiyi nümayəndə heyəti ilə görüşüb. Bakı Ali Neft Məktəbindən verilən məlumata görə görüş zamanı İsrail şirkətləri və ali təhsil müəssisələri ilə ali məktəb arasında əməkdaşlıq sahəsində fikir mübadiləsi aparılıb və gələcək əməkdaşlığın perspektivləri müzakirə edilib. Qasımov bildirib ki, Azərbaycanla İsrail arasında dostluq münasibətləri mövcuddur və təhsil sahəsində də əlaqələrin inkişafı xüsusi diqqət mərkəzindədir. Görüşdə nümayəndə heyətinə Bakı Ali Neft Məktəbi barədə ətraflı məlumat verən rektor qeyd edir ki, Ali Məktəbdə yüksək intellektual potensiala malik savadlı gənclər təhsil alır və onlar məzun olduqdan sonra 100% işlə təmin olunurlar. Bakı Ali Neft Məktəbində texniki ixtisaslarla yanaşı, texnoloji ixtisasların da tədris olunduğunu deyən rektor bu ixtisaslar üzrə yeni proqramların reallaşdırılmasının və bu istiqamətdə xarici təcrübələrin öyrənilməsinin vacibliyini vurgulayıb. Qasımov bu baxımdan İsrail universitetləri ilə təcrübə mübadiləsinin aparılması və birgə innovativ tədqiqat mərkəzlərinin yaradılmasında maraqlı olduğunu bildirib. George Dick isə öz növbəsində qeyd edib ki, Azərbaycan İsrail üçün vacib tərəfdaşdır. Ali məktəbdə yaradılan şəraiti yüksək qiymətləndirən səfir İsraillə təhsil sahəsində əlaqələrinin inkişafından danışaraq bu istiqamətdə əməkdaşlığın daha da inkişaf etdiriləcəyini diqqətə çatdırıb. Eyni zamanda o, İsrail şirkət və ali təhsil müəssisələri ilə Bakı Ali Neft Məktəbi arasında əlaqələrin qurulmasına dəstək göstərəcəyini bildirib. Daha sonra qonaqlar Ali Məktəbin kampusu və burada yaradılan şəraitlə tanış olublar.